Nar deyiləndə Göyçay, Göyçay deyiləndə hər kəsin gözləri önündə nar canlanır. Təbii ki, artıq oktyabrın ortalarıdır və bu o deməkdir ki, artıq nar tam olaraq yeməlidir. Nardan təbii ki, bir çox məhsullar hazırlanır. Bunlar nar mürəbbəsi, nar şarabı və narın şirələridir. Hər kəs öz ağız dadına uyğun olaraq bu hazırlanan məhsulları seçir. Biz qeyd edək ki, əsasən nardan, Göyçayda narın şarabı, xüsusilə mürəbbəsi hazırlanır. Bunlar da bir çox yeməklərdə istifadə olunur. Hazırda biz Göyçayın Tərəkə kəndindəyik və burada nar şarabının hazırlanma prosesini canlı olaraq sizlərə göstərməyə çalışacağıq. Hər vaxtın xeyirli olsun nənə. Adət olsun. Necəsiz, nə var, nə yox? Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. 74 yaşlı Xədicə Məcidova həyətində becərdiyi nardan hazırladığı nar şarabla ailəsinə qazanc gətirən rayon sakinlərindən biridir. Müsahibimiz deyir ki, nar şarabın hazırlanması uzun, bir o qədər də çətin proses olduğu üçün bu işin öhdəsindən gəlmək elə də asan deyil. Nar şarabın hazırlanması üçün onları ağaçdan dərib, gətirib onu dənəliyirik, sonra onu təmiz su ilə yaxalayırıq, ondan sonra da töküb onu qazana, ocaq üstündə qaynadırıq. Qaynatdıqdan sonra onu qoyub yerə içinin nar gilələrin. Götürüb tökürük kilosu zənə, süzülür. Süzüləndən sonra onun özünü əzişdiririk, onun təmiz əti keçir. Ondan sonra onun çıxar vəziyyətdə qalanını atırıq. O yerdə qalan soku təzdəndən bir əlavə qazana töküb qoyuruq ocağın üstünə. Orada o qaynayır, o vaxtı ki, nar şarabı vəziyyətini alır. Ona duz əlavə eləyib. Ondan sonra qoyuruq yerə. Xədicə nənə nar şarabın hazırlanması qaydasından danışarkən deyir ki, çox vaxt kəndlərdə nar şarab ocaq üzərində bişirilir. Bununla həm qaza qənaət edilir, həm də məhsul daha dadlı olur. Qazda qaynanılan şarab biraz irəngi qara xəsiyyət olur, amma ocaqda eləyəndə o irəngi şəffaf alınır, yaxşı xoşa gələn alınır. Onun qaynama prosesi, həll olunma prosesi də haradasa az eləsən, 2 saat müddət çəkir. Bundan sonra tam bişən məhsul ocaqdan götürülərək soyulur. 2 saatdan sonra onu qoyuruq yerə, bir az soyur. Ondan sonra qablara əlavə eləyirik. Qablara əlavə eləyəndən sonra nə ilə işlətmək lazımdır, eləcə nə də işlətmək mümkündür. Ondan sonra bu nar şarabının müddəti haradasa bir il gedir. Növbəti nar mövsümünə qədər saxlamaq olur. Adətən 20 kiloqram nardan 12-13 kiloqram nar giləsi, həmin dənələrdən isə 3 litr nar şarab almaq mümkündür. İndi yerli bazarda nar şarabın 1 litrinin 5 manata satıldığını deyən Xədicə nənə, qış aylarında bu rəqəmin 10 manata qədər qalxdığını söyləyir. Xədicə nənə onu da əlavə etdi ki, bəzən məhsulu satmaq üçün bazara çıxarmağa ehtiyac qalmır. Bir çox alıcı nar şarabı evlərdən alaraq paytaxt bazarlarına daşıyır. Amma bəzi sakinlər hazırladıqları məhsulları bölgə bazarlarına aparmaqla bir qədər də baha sata bilir. Təqribən 2 saat çəkən prosesdən sonra artıq nar şarabı tam olaraq hazırdır və süfrəyə verilir. Bir çox yeməklərlə, daha dəqiq desəm, əsasən yağlı yeməklərlə nar şarabından istifadə etmək mümkündür və nara uyğun olaraq, yəni daha dəqiq desəm, narın çeşidinə uyğun olaraq şarab dəyişə bilir. Bəzən, məsəl üçün, nar şarabı turş, bəzən isə şirin ola bilir. Həqiqətən, çox dadlı alınıb. Əminəm ki, yeməklərlə də çox gözəl istifadə etmək mümkün olacaq. Əllərinizə sağlıq olsun. Bizdən bu qədər. Necə deyərlər, ağzınız hər zaman şirin, ruziniz isə bol olsun.